Neçə vaxtdır keşfetdə qarşıma çıxan yarpaq dönəri sınamaq istədim. Fikirlərimi sizinlə də bölüşəcəyəm. Hazırlamağa dəyər yoxsa yox? İlk öncə qiymənin üzərinə çəkilmiş soğan, duz, istiot və paprika əlavə edib yaxşıca yoğurdum. Sonra videoda gördüyünüz qaydada yağlı kağızın arasında qiymələri bu formada yayırıq. Soba qabına yerləşdirdikdən sonra yanına acı biber, pomidor və şirin biber də əlavə edib bişməsi üçün sobaya göndərirəm. Çox tez bişir, demək olar 15 dəqiqəyə hazır oldu. İlk öncə İskəndər dönər hazırlamaq istədim. Hazırladığım suxarilərin üzərinə əti bu formada əlimlə bölərək əlavə edirəm. Yanına acı biberlərini, pomidorunu, üzərinə isə tomatlı sosunu əlavə edib servis edirəm. Keçək lavaş dönərinin hazırlanmasına. Lavaşın arasına ətdən, sobada bişən pomidor, biberdən və qırmızı soğan əlavə edib büküb dönər formasında 2 hissəyə bölürəm. Hər ikisinin dadı normal idi. Wow, möhtəşəm bir dadı yox idi. Məncə bu qədər əti israf etməyə dəyməz. Amma yenə də hazırlayıb dadına baxa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.